Sual. Adem ve Havva aleyhisselamın övladlarından sonra insan artımı necə baş verib? Yəqin ki, sualda qəsd olunur ki, yəni bacı qardaşlar necə evləniblər? Hər bir şəriətin öz hökmü var. Necə ki, İslam şəriətində bacı qardaşın evlənməsi haramdır. Lakin o dövrdə rəvayətlərə görə yalnız eyni qarında doğulan uşaqlar bir-birinə haram idi. Rəvayətə görə hər dəfə bir qız, bir oğlan doğulardı, əkiz. Və eyni qarında doğulan övladlar bir-birinə evlənmək haram idi. Və bir qarında doğulan oğlanla digər qarında doğulan, yəni digər doğuşda olan qızı evləndirmək icazəli idi. Və bu cür evləndirilərdilər və hər bir şəriətin, yəni hər bir elçiyə göndərilmiş şəriətin yalnız tövhidi tam eynidir. Lakin şərii hökmləri müxtəlif ola bilər. İhlasla.com saytı tərəfindən təqdim olundu.